Salam, hörmətli tamaşaçılar. Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə Ekonomiks Beynəlxalq İqtisadi Araşdırmalar Birliyinin həyata keçirdiyi post-neft dövründə xarici investisiyaların cəlb edilməsi yolları layihəsi çərçivəsində video çəkilişlərimizi sizlərə təqdim edirik. Bu dəfəki qonağımız iqtisadçı ekspert Rəşad Həsənovdur. Salam Rəşad bəy, xoş gəlmisiniz. Biz onunla post-neft dövründə xarici investisiyaların cəlb edilməsi yolları haqqında üçüncü video müzakirəmizi edəcəyik. Rəşad bəy, ölkənin investisiya mühitini necə qiymətləndirirsiniz? Yəni, əvvəlki dövrlərlə müqayisədə, xüsusilə 2 il bundan əvvəlki situasiya ilə müqayisə etdikdə, hazırda xarici investisiyaların cəlb olunması, ümumiyyətlə, ölkədə investisiya mühitinin liberallaşdırılması istiqamətində müəyyən addımlar atılıbdır. Bununla bağlı dövlət başçısı tərəfindən sərəncamlar, fərmanlar imzalanıbdır. Və eyni zamanda, ümumiyyətlə götürəndə, dövlət strukturların, hakimiyyətin prosesə münasibəti dəyişibdir. Xüsusilə də qeyri-neft sektorunun inkişafının zəruriliyi fonunda. Və belə bir şəraitdə düşünürəm ki, hazırda investisiya mühiti daha təkmil və eyni zamanda daha səmərəli formada inkişaf etməkdədir. Və bu yaxın gələcəkdə Azərbaycanda iqtisadiyyata, real sektora əlavə vəsaitlərin cəlb edilməsi üçün nisbətən müsbət dinamikanı vəd edir. İkinci sualımız isə belə olacaq. Bəs əvvəlki illərdəki investisiya mühiti ilə islahatlardan sonrakı mühiti müqayisə etdikdə nə kimi dəyişikliklər var? Yəni, ilk növbədə onu qeyd eləmək lazımdır ki, Azərbaycanda xüsusilə qeyri-neft sektorunun inkişaf etdirilməsində hüquqi bazanın optimallaşdırılması istiqamətində ölkə rəhbərliyi tərəfindən bir neçə ard-ardına sərəncamlar imzalandı. Burada ilk növbədə biznes fəaliyyətinin müəyyən istiqamətləri üzrə lisenziyalaşdırma prosesinin sadələşdirilməsi, prosesin vahid mərkəzdən idarə olunmasının təmin edilməsi ki, bu qaydaların hazırlanması və mexanizmlərin hazırlanması Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyinə həvalə olundu. Halbuki əvvəlki dövrlərdə fəaliyyət istiqamətlərinə uyğun olaraq bütün nazirlik və komitələr bu prosesdə iştirak edirdi. Bu isə lisenziyaların alınmasında daha mürəkkəb prosedurların ortaya çıxmasına, məmur biznes münasibətlərində, vətəndaş münasibətlərində neqativ halların ortaya çıxmasına gətirib çıxarırdı və bir çox hallarda hətta haqsız rəqabətin formalaşması, himayədarlıq, inhisarçılıq kimi məsələlərə yol açan imkanları yaradırdı. Amma hazırda vahid mərkəzdən idarə edilməsi və prosesin birmənalı şəkildə asan xidmət tərəfindən idarə olunması və lisenziyaların asan xidmət tərəfindən verilməsi, bir çox fəaliyyət istiqamətləri üzrə ümumiyyətlə lisenziyalaşdırmanın ləğv olunması, lisenziyaların sayının 2 dəfədən artıq azaldılması məsələsi ilk növbədə ayrı-ayrı biznes fəaliyyət istiqamətləri üzrə daha rahat, daha asan şəkildə biznes fəaliyyətinə başlama imkanlarını formalaşdırdı. Bundan sonra isə investorun təşviqi sənədi çox mühüm predmetlərdən, halqalarından biridir bu investisiya mühitinin. O baxımdan ki, qanunvericiliyə uyğun olaraq müəyyən həddə və müəyyənləşdirilmiş, əvvəlcədən aidiyyatı dövlət qurumları tərəfindən müəyyənləşdirilmiş istiqamətlərdə investisiya yatıran sahibkar, biznesmen, yəni əgər istərsə, investorun təşviqi sənəti üçün İqtisadiyyat Nazirliyinə müraciət edə bilər və investorun təşviqi sənədi sadəcə investoru təsdiq edən bir sənəd deyil. Bu, investorlar üçün daha üstün statusu tanıyan, vergidən azad olma ilə bağlı, vergi güzəşlərinin tətbiqi ilə bağlı, gömrüş rüsumlarının azaldılması və yaxud da ki, bəzi istiqamətlərdə xüsusilə istehsal təyinatlı məhsulların, avadanlıqların ölkəyə gətirilməsində tam azad olunması məsələlərini və eyni zamanda bir çox hallarda
növbəti dövrlər üçün planlaşdırılan deyək ki, islahat paketlərində bu istiqamətdə nəzərdə tutulacaq güzəşlərin əldə olunması, daha aşağı faizlərlə kreditlərə çıxış imkanının əldə olunması kimi məsələlər yoxlamalardan və nəzarət, deyək ki, administrativ nəzarətdən müəyyən dövr üçün deyək ki, azad olmalar kimi səlahiyyətlər tanıyır investora. Bu isə ilk dövrlərdə yatırılan investisiyanın öz deyək ki, repatriasiyasını, yenidən bərpasını qısa müddət ərzində, daha qısa müddətə deyək ki, təmin edilməsini, eyni zamanda ən müxtəlif istiqamətlərdə bu sahədə dövlət siyasətinin həyata keçirilməsini formalaşdıran əsas istiqamətlərdən hesab olunur. O baxımdan ki, məsələn, tutaq ki, Azərbaycan deyək ki, investisiyanın istiqamətləri üzrə və həcmi üzrə zonalara bölündü və bu zonalarda investisiya istiqamətləri, investisiyanın məbləği dövlətin ümumiyyətlə növbəti dövrlərdə, gələcəkdə həyata keçirəcəyi iqtisadi siyasətlə təxminən üst-üstə düşür və eyni zamanda bu iqtisadi siyasəti, biznesin istiqamətini yönəltməyə hədəflənir. Belə ki, məsələn, tutaq ki, sərhəd bölgələrində biznes fəaliyyəti ilə məşğul olmaq istəyən və investisiya yatıran bir sahibkar üçün daha münbit deyək ki, şərait formalaşdırılır. Onlar üçün tələb olunan yuxarı investisiya həcminin yuxarı həddi ən aşağı səviyyədədir. Deyək ki, sərhəd bölgələrində 200 min manat həcmində investisiya edən sahibkar investorun təşviqi sənədini alaraq onlar üçün tanınmış, təsdiq olunmuş güzəşlərdən istifadə edə bilir. Və yaxud da ki, sənaye şəhərlərinin formalaşması, məsələn, tutaq ki, Abşeronun 3-cü zonaya aid edilməsi və bu istiqamətdə 1 milyonluq maksimum investisiya həddinin müəyyənləşdirilməsi xüsusilə deyək ki, sənaye isə, məsələn, Bakı şəhərində sənaye üzrə 5 milyon minimum hədd tələb olunur investorun təşviqi sənədinin alınması üzrə. Amma tutaq ki, deyək ki, hökumət nəzərdə tutur ki, növbəti dövrlərdə sənayeləşməni digər ölkə şəhərlərinə, digər regionlara, iqtisadi regionlara paylasın. Bu məqsədlə də, məsələn, hər hansı bir sənaye müəssisəsinin yaradılması üçün Gəncədə cəmi 1 milyon deyək ki, manat həcmində investisiya kifayət edir ki, bu prosesə başlayıb və investorun təşviqi sənəd alasan. Yəni, növbəti dövrlər üçün hökumət investisiyanın istiqamətini yönləndirilməsini də bu qəbul olunan qərarlar və sənədlər vasitəsilə hazırda müəyyən edibdir. Və düşünürəm ki, bütövlükdə bunlar Azərbaycanda həm yerli və o cümlədən də xarici investorların ölkəyə cəlb edilməsində, ölkənin real sektoruna yatırımlar etməsində təşviq edən əsas istiqamətlərdən biridir. Bir məsələni də xüsusilə vurğulamaq istəyərdim ki, son dövrlərdə demək olar ki, ölkə başçısının bütün çıxışlarında investorların ölkəyə dəvət olunması və investisiyalara zəmanətlə bağlı fikirlər öz əksini tapır. Bu da əslində hökumətin ölkə rəhbərliyinin bu istiqamətdə nə dərəcədə deyək ki, həssas və eyni zamanda deyək ki, ciddi olduğunu, siyasi iradənin olmasını göstərən amillərdən biri hesab olunur. Və düşünürəm ki, bütövlükdə götürəndə bu prizmadan baxdıqda hazırda yaranmış baza əsasında növbəti dövrlərdə ölkəyə cəlb olunan investisiyaların həcmində artım baş verəcəkdir. Və bugün əgər biz statistik rəqamlara da göz açsaq, məsələn 2014-cü illə müqayisədə, hazırda 9 ay ərzində ölkəyə cəlb olunan xarici investisiyaların həcmində təxminən 2.6 milyard manat qədər artım və yaxud da 26% artım müşahidə olunubdur. Təbii ki, bu artımın müxtəlif səbəbləri var. Səbəblərdən biri əgər devalvasiya və devalvasiya nəticəsində ölkəyə yatırılan xarici valyutaların həcm olaraq daha artıq deyək ki, görsənməsidirsə, digər bir tərəfdən devalvasiya nəticəsində ölkədə müəyyən istiqamətlərin, müəyyən biznes fəaliyyəti istiqamətlərinin cəlb ediciliyidir. Və bu kimi səbəblər hazırda demək olar ki, birbaşa investisiya yatırımlarının həcmində özünü göstərməkdədir.
və bu dinamika böyük ehtimalla növbəti dövrlərdə daha da sürətlənəcəkdir. Çünki hazırda xüsusilə neftin qiymətinin azalması səbəbindən müəyyən, deyək ki, qeyri-müəyyən situasiyanın yaranmasına baxmayaraq, qısa müddətdə qəbul edilən qərarlar investisiya mühitinin təkmilləşdirilməsi istiqamətində hüquqi bazanın deyək ki, təmin olunmasına təsir edir ki, bu da daha çox gələcək üçün deyək ki, imkanlar vəd edən bir amildir. Dediklərinizi nəzərə alaraq belə bir sual ortaya çıxır ki, niyə xarici investisorlar məhz Azərbaycana yatırımlarını etməlidirlər? Yəni, bu əslində çox geniş bir sualdır, amma yəni, ilk növbədə və beynəlxalq praktikada da qəbul olunmuş deyək ki, məsələlərdən biri ondan, amillərdən biri ondan ibarətdir ki, əgər hər hansı bazar yenidirsə və bu bazarda deyək ki, imkanlar genişdirsə, bu istiqamətə investisiyanın həssaslığı daim müşahidə olunur. Və bu prizmadan yanaşdıqda Azərbaycan iqtisadiyyatının bazar deyək ki, prinsipləri əsasında idarə olunmasının tarixçəsi cəmi 25 ildir. Yəni, Azərbaycan çox gənc bir ölkədir və burada deyək ki, müasir iqtisadiyyatın predmetlərinin bir çox hələlikdə öz əksini tapmayıbdır və boşluqlar kifayət qədər çoxdur. Və bu boşluqlar xüsusilə istehsal sahəsində, xidmət sferasında, bu boşluqlar maliyyə sektorunda imkan yaradır ki, xarici investorlar öz təcrübələri ilə bu sahələrə deyək ki, diqqət ayırsınlar və bu sahələrdən ciddi gəlir əldə etsinlər. Bu baxımdan yanaşdıqda, yəni xam bir deyək ki, bazar olaraq xarici investisiyanı cəlb edən bir mühit vardır. Digər bir məsələ ondan ibarətdir ki, hökumət bugün xarici investisiyaların cəlb olunması üçün mümbit şəraitin yaradılması cəhdini göstərir və bununla bağlı ən müxtəlif formada hüquqi bazanın təşkil olunması və təşviq edici mexanizmlərin işlənməsini davam etdirir. Prosesi daha da deyək ki, irəli aparılması və ümumiyyətlə investisiyaların cəlb olunması, onların qorunması məsələlərində deyək ki, zəmanətin təşkili və s. bu kimi addımların atılması növbəti dövrlərdə deyək ki, ən müxtəlif formada xarici ölkələrlə iqtisadi münasibətlərin yol xəritəsini hazırlayan razılıqların əldə olunması və bu kimi deyək ki, məsələlər xüsusilə miqrasiya məsələləri və miqrasiya qanunvericiliyinin təkmilləşdirilməsi deyək ki, burada xarici investor üçün daimi yaşama hüququnun təmin edilməsi, prosedurlarının sadələşdirilməsi 500 min manat həcmində ölkəyə yatırım edən hər hansı bir vətəndaşın Azərbaycanda xarici vətəndaşın və yaxud da vətəndaşlı olmayan birinin Azərbaycan vətəndaşı olma kimin bir şansının ortaya qoyulması, bu imkanın təmin olunması və qeyd etdiyimiz kimi xüsusilə rəqabət mühitinin çox zəif inkişafı, yəni faktiki olaraq bazar kifayət qədər deyək ki, rəqabətli deyil o baxımdan ki, yəni bazar iştirakçılarının sayı kifayət qədər məhduddur. Bu istənilən sektorda müşahidə olunur. Həm YNT yüngül sənayedə, həm ağır sənayedə, həmçinin maliyyə bank sektorunda, digər tərəfdən turizm sektorunda hər bir sahədə müşahidə olunur ki, yəni burada fəaliyyət göstərən şirkətlərin çoxu gəncdir və onların təcrübəsi də azdır, onların kapital imkanları da məhduddur və belə bir şəraitdə xarici investorların gəlib burada fəaliyyət göstərməsi, rəqabətdən qalib olaraq çıxması imkanları genişdir. Və digər ən mühüm məsələlərdən biri ondan ibarətdir ki, biz qeyd etdiyi Azərbaycan gənc ölkələrdən biridir və burada Azərbaycanda biznes mühitinin kapital imkanları kifayət qədər məhduddur və biznesə başlamada təbii ki, ilkin kapital mühüm predmetlərdən hesab olunur və bu prizmadan yanaşdıqda hazırda növbəti ötən 10 il ərzində banklar bu istiqamətdə deyək ki, əsas potensial deyək ki, baza hesab olunurdu. Amma hazırda bank sektorunun deyək ki, müəyyən qədər durğunluqla üzləşməsi və faktiki olaraq iqtisadiyyatı kapitalla təmin etmə imkanlarının məhdudlaşması ona şərait yaradır ki, bugün kapital əlində olan hər hansı bir şəxs bu yerli vətəndaş da ola bilər, xarici vətəndaş da ola bilər.
Azərbaycanda yəni ən müxtəlif istiqamətlərdə investisiya edərək öz vəsaitlərini daha deyək ki, adekvat formada, yəni o digər ölkələrlə müqayisədə daha gəlirli idarə etməsini təmin edə bilər. Sonuncu sualımız belə olacaq. Məlumdur ki, son dövrlər maliyyə bank sektorunda gedən islahatlar, manatın nəzərləşmənin üzərinə rejimə keçməsi və manatın zəifləməsinin xarici investorlara, sərmayələrlərə mənfi təsiri mümkündürmü? Belə bir şey varmı? Bu müxtəlif sahələrdə özünü müxtəlif cür göstərir. Yəni bu amil, amma bir məsələyə diqqət etmək lazım ki, ümumiyyətlə yəni beynəlxalq praktikada qəbul olunmuş məqamlardan biri ondan ibarətdir ki, əgər ölkə ixrac qabiliyyətli iqtisadiyyat formalaşdırmaq istəyirsə, bu zaman yerli valyutanın müəyyən zaman çərçivəsində dəyərsizləşməsi prosesini bilərəkdən dəstəkləyir. Yəni bu Çində də bu gün müşahidə olunur, Yaponiyada da bu gün müşahidə olunur, qonşu Türkiyədə də müşahidə olunur. Yəni Avropada hətta deyək ki 2013-14-cü illərdə bu istiqamətdə deyək ki Avropa Mərkəzi Bankı tərəfindən bilərəkdən deyək ki genişləndirilmiş pul siyasəti həyata keçirməklə avronun dəyərsizləşdirilməsi prosesi həyata keçirildi. Yəni demək istədiyimiz odur ki əslində yerli valyutanın ucuzlaşması müəyyən fəsadlarla yanaşı eyni zamanda müəyyən müsbət məqamlarda müəyyən imkanlar da çağırışlar da formalaşdırır öz növbəsində. Təbii ki, söhbət ciddi rəqəmlərlə ifadə olunan devalvasiyalardan getmir və heç kim deyək ki, arzu etmir bunu növbəti dövrlərdə də Azərbaycan iqtisadiyyatı üçün. Amma hazırki yaranmış situasiyada qeyd etmək lazımdır ki, turizm sektoru xüsusi olaraq cəlb ediciliyini artırmaqdadır. O baxımdan ki, regionda Azərbaycanın turizm sektoru xüsusilə möhkəm manat siyasətinin həyata keçirildiyi dövrlərdə heç də rəqabətli deyildi və bu Azərbaycanın turizm sektorunun ölkə iqtisadiyyatında payında da özünü göstərirdi. Amma hazırda bu istiqamətdə müəyyən irəliləyişlər müşahidə olunmaqdadır. Ölkəyə axan turistlərin sayı və eyni zamanda onların məmnunluğu onu göstərir ki, turizm sektoru yaranmış situasiyada daha deyək ki, müsbət dinamika nümayiş etdirə biləcək potensiala malik olan sahələrdəndir. O cümlədən Azərbaycanda aqrar sektorda istehsal olunmuş məhsulların rəqabət imkanları və eyni zamanda milli valyutanın dəyər itirməsi növbəti dövrlərdə daha doğrusu deyək ki, hazırda Azərbaycanda ucuz işçi qüvvəsinin deyək ki, cəlb ediciliyini artırır. Məsələn, deyək ki, əvvəlki dövrlərdə Azərbaycanda misal deyək ki, orta aylıq əmək haqqından biz yola çıxsaq, orta aylıq əmək haqqı təxminən 650 dollar idi və investor hər hansı bir layihəni, xarici investor Azərbaycanda hər hansı bir layihənin simetasını hazırlayarkən təbii ki, bu rəqəmlərdən istifadə edərək yola çıxırsa və bu zaman layihənin simeta dəyəri dollar ifadəsində kifayət qədər artıq görsənirdi. Amma hazırda situasiya fərqlidir. Belə deyək ki, orta aylıq əmək haqqı təxminən 300 ABŞ dolları həcmindədir. Və əgər əmək xərcləri bu deyək ki, məzənnə ilə qiymətləndirilirsə, bu zaman ölkədə görüləcək hər hansı bir investisiya layihəsinin maya dəyəri aşağı düşür ki, bu da deyək ki, investisiya prosesinin cəlb ediciliyini artıran məqamlardan biridir. Və bu baxımdan da düşünürəm ki, növbəti dövrlərdə ümumiyyətlə investorların bu prizmalardan yanaşmasını biz daha çox müşahidə edəcəyik. Və maliyyə bank sektoru ilə bağlı məsələlərdə əsasən qeyd ediləsi məqam, yəni biz əvvəlcə də artıq buna toxunduq. Yəni ilkin kapital çatışmamazlığı məsələsidir. Hazırda Azərbaycan iqtisadiyyatında ən böyük deyək ki, problemlərdən biri nağd pula çıxış imkanıdır. Yəni vəsaitə əl çatanlığıdır. Bu baxımdan da yəni bank sektorunda bu gün həyata keçirilən islahatlar, o cümlədən bank sektorunda müşahidə olunan durğunluğun özü bu istiqamətdə vəziyyəti deyək ki, xarici investorun xeyrinə dəyişibdir deyə bilərik. Nəyə görə? Çünki xarici investorun deyək ki, ölkəyə gətirdiyi nağd vəsait ölkə iqtisadiyyatının hər hansı bir segmenti üçün kifayət qədər dəyərli və bahalıdır və bu zaman bu investora şərait yaradır ki, öz vəsaitini, öz bacarıqlarını daha bahalı qiymətə sata bilsin ölkədə. Və belə bir situasiyada düşünürəm ki, Azərbaycan iqtisadiyyatı ümumiyyətlə post-neft dövründə xarici investorlar üçün, xüsusilə deyək ki, Avropalı investorlar üçün kifayət qədər maraqlı bölgə hesab olunur və bu gün də buna maraq hiss olunmaqdadır. Və bir məsələyə də toxunmaq istəyərdim ki, Azərbaycanın mövqeyi,
Azərbaycan bildiyimiz kimi Asiya və Avropa arasında kifayət qədər əhəmiyyətli bir strateji mövqeyə malikdir və eyni zamanda ciddi deyək ki, tranzit xətlərin üzərində yerləşir və burada cənub şimal cənub nəqliyyat dəhlizi, şərq qərb nəqliyyat dəhlizi, yəni İpək yolu və s. bu kimi eyni zamanda Xəzər deyək ki, dəniz limanının yenilənməsi və onun bazası əsasında Ələtdə azad ticarət zonasının yaradılması bütövlükdə götürəndə bunlar ona imkan yaradır ki, xarici investorlar, xarici istehsalçılar, transmilli korporasiyalar öz deyək ki, istehsallarının böyük bir qismini gətirib tutaq ki, deyək ki, Azərbaycanda xüsusilə azad ticarət zonada təşkil edərək onların deyək ki, Asiyaya mı və yaxud da ki, deyək ki, Avropaya mı daşınma xərclərindən etdikləri qənaətlə kifayət qədər uzun müddətli dövrdə ciddi gəlir əldə etsinlər. Yəni bildiyimiz kimi hazırda dünya praktikasında ən geniş istifadə olunan metodlardan biri məhz ondan ibarətdir ki, daşınma xərclərinin qənaətliyin təmin olunması məqsədi ilə böyük bazarlara yaxın deyək ki, istehsal imkanlarının dəyərləndirilməsi və istehsalın formalaşdırılması. O baxımdan da düşünürəm ki, Azərbaycanın strateji mövqeyi imkan verir ki, həm Asiyalı, həm Avropalı deyək ki, istehsalçılar öz istehsalını həm ucuz işçi qüvvəsindən yararlanar, həmçinin deyək ki, nəqliyyat infrastrukturundan yararlanaraq Azərbaycanda təşkil etmək ilə daha deyək ki, strateji mövqe ortaya qoymuş olsunlar. Və əgər hökumətin həyata keçirdiyi iqtisadi siyasət islahatlar da bu istiqamətdə davamlılıq göstərəcəksə və dəstəkləyəcəksə prosesləri, düşünürəm ki, biz orta və uzun müddətli dövrdə artıq ciddi investorların Azərbaycanda deyək ki, fəaliyyətə başlamasını müşahidə edə biləcəyik. Rəşad bəy, təşəkkür edirik suallarımıza ətraflı cavab verdiyiniz üçün. Beyliklə, hörmətli tamaşaçılar, Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə Ekonomik Beynəlxalq Araşdırmalar Birliyinin həyata keçirdiyi post-neft dövründə xarici investisiyaların cəlb edilməsi layihəsi çərçivəsində video çəkilişlərimizdən növbətisini sizlərə təqdim etdik. Bu dəfəki qonağımız iqtisadçı ekspert Rəşad Həsənov idi. Biz onunla post-neft dövründə xarici investisiyaların cəlb edilməsi yolları haqqında üçüncü video müzakirəmizi etdik. Sağ olun, sağlıqla qalın.